seçməsində Yeni Azərbaycan Partiyasının qurultayı biz cəmiyyət üçün önəmli hadisələrdən biridir. Ona görə yox ki, Yeni Azərbaycan Partiyası güclü partiyadır falan filan, yox qətiyyən. Ümumiyyətlə, iki mərhələdə partiyanın qurultayının keçirilməsi önəmli addımdır, lazım idi, labüd idi. Uzun müddətdir yenilənmə olmadı partiyada. Bugün də baxsaz, görərsiniz ki, orada daha çox təqaüdçülər klubuna dönmüşdür. Yəni, düz indi də böyük bir dəyişiklik olmadı, mən baxdım siyahlarına. Məsəl üçün deyək də, Arif Rəhimzadəni rəhbərlikdən uzaqlaşdırıb, onun yerinə məsələn Ceyhun Osmanov və ya Kəmal Cəfərov var. Eşitmişdiniz indiyə qədər Kəmal Cəfərov məsəl üçün? Yəni də görürsünüz, yəni bu gəlib nə edəcək, harda olub indiyə qədər, digərləri olsun, fərq eləmir. Yəni bunların siyasi təcrübəsi nə qədərdir və nə qədər tövbə verə biləcək Yeni Azərbaycan partiyasına, bunu zaman göstərəcək, amma hər halda dəyişiklik etmək cəhdlərinin özünü müsbət qiymətləndirək. Amma mən siyahıya baxdım, Zabelin hələ də oradadır. Bu Zabelindən nə istəyirlər? Bıraxın geçsin də, kişi qocalıb, yaşdaşıb. Valla, məsələn, mən Zabelinin Yeni Azərbaycan Partiyası sözünü tələffüz eləyə biləcəyinə belə inanmıram, amma partiyanın idarəyətindədir. Və yap gəlsin AK Partiyaya bürəksinə, belə həvəslidirlərsə. Yəni, yox, bu bilirsiniz, belə bir şey deyək, birləşdirdilər. İndi, belə yerdə indi düzdür, nə qədər siyasi etikaya uyğundur, amma hamının bildiyi bir şey deyəcəm, Allah xeyir versin deyirəm, Allah bazar versin demirəm də pis çıxmasın, Allah xeyir versin deyirəm. Məsələn, kəndlər partiyası işitmişdir siz, medyada tanınır, ya siyasi arenada tanınır. Yəni belə götürəndə indi Allah xeyirlərini versin, birləşməyin ziyanı yoxdur, yəni zaten hakimiyyətin bugünə qədər yürütdüyü yanlış siyasətin nəticəsində çox partiyalı sistem demək olar ki, çökmüşdür. Düşmüşdü Azərbaycanda və çox partiyalı sistem yox idi. Düzdür, indi mən əlavə sual da vermirəm ki, bu 6 partiya nə zaman keçirmişdi o qurultayını ki, biz birləşmə haqqında qərar vermişik. Yəni, mən o sual da vermirəm. Əminəm ki, siz də vermirsiniz, cəmiyyət də verməyəcək ki, ay 6 partiya harada keçirdiniz qurultayınızı və yaxud da qurultay keçirib qərar vermişsinizsə Yeni Azərbaycan Partiyasına birləşmək barədə mediyaya niyə deməmsiniz, gizli idi mi bu ya nə idisə, indi bunu da demirik. Yəni, özümüzü qoyaq lap belə saflığa da. Mən düşünürəm ki, bu mühit şərait yaradılmalıdır. Partiyalara fəaliyyət üçün mühit yaradılmalıdır və bərabər şərtlər yaradılmalıdır. Məsələn, yapın illik büdcəsi, məsəl üçün deyək də, hələ dövlətdən aldı 2 milyona yaxındırsa, AK Partiya 2 milyondan necə rəqabət aparır? Düzdə biz aparırıq. İndi mən bir çox nüanslar var ki, məsəl üçün, o təzə yapın idarə heyət üzvlərini dəvət edirəm, gəlsinə polemikaya görə hansı partiya buyurur. Reallıq odur ki, maliyyə də çox şey həll edir. Məsəl üçün, Yeni Azərbaycan Partiyasının MSK-ya təqdim elədiyi illik büdcə 12 milyon manatdır, səhv eləmirəm, bir illik büdcə. Bizim bir illik büdcəmiz 0 manatdır təqdim elədiyimiz. İndi iyanələr filan bizim illik büdcəmiz olsun. Aya 1000 manat, 1500 manat, onlarda aya 1 milyon manat gedir. Bu bərabər şərtlər deyil. Yəni, dövlət, əgər istəyirsə ki, çox partiyalı sistemi inkişaf eləsin, fikir müxtəlifliyi olsun, rəqabət olsun, sağlam inkişaf olsun, o zaman partiyaların inkişafına bərabər şərait yaratmalıdır. Yəni, Yeni Azərbaycan Partiyası iqtidar da təmsil olunduğu üçün elə təşəbbüslə özü də təşəbbüs verici, belə deyək də, bu məsələlərdə təşəbbüskar ola bilər. Amma düşünəndə ki, hələ də, məsələn, Yasamar rayon təşkilatının sədri Tağım Əli Məhmədovdur, Xətai rayon təşkilatının sədri hələ də Hüseyin Bala Mirələmovdur və yaxud da Nəsimi rayon təşkilatının sədri Məlahət İbrahim qızıdır. Onda bu partiyadan nəsə gözləmək biraz xuli olduğunda, belə deyək də, düşünürəm. AK Partiyanın maliyyəsi haradan alır? Mən məsələn təklif edirəm sizə ki, bir araşdırın görə AK Partiya ay ərzində nə qədər maliyyə xərcləyir. Bizdə belə götürəndə, yəni aylıq nə xərcimiz, uzaq başı işığın pulunu, suyun pulunu, bir də yol pulumuz varsa, mümkün ortaları dönər pulu da olur arada, yaxşı olanda. Yəni, amma belə olmamalıdır partiya. Əgər dövlət, zəif partiyaları olan dövlət güclü ola bilməz. Yəni, o dövlətin partiyaları zəifdirsə, o dövlət özünə güclü dövlət deyə bilməz. Parlamentin seçilməsi majoritar sistem ləğv olunmalıdır, proporsional seçki keçilməlidir. Necə ki, məsələn, majoritar nə təsadüfi adamlar? Kim çox dana satıb, pulu çox olsa gələcəyir. Məsələn, xatırız, Avropa qapıları var idi, bir babo, Avropa qapıları satan adam parlamentdə oturur. Yəni, sizcə bu məntiqlidir. Və yaxud da indi, nə bilim, mebel şirkətlərinin rəhbərləri, komod satan,
və yaxud da yumurta satan, aptekçi. A qardaş, bu kimin pul var, geri beli olmalı deyil, bu peşəkar yanaşma. Niyə yoxdur 700 minlik Yeni Azərbaycan Partiyasında, niyə kadrlar yoxdur? Niyə debata çıxartmağa adam tapmırlar 700 min adamın içində? Düzdür, niyə gündə bir vəzifə dəyişdirilir, eyni adam bu vəzifəyə, bu vəzifədən o vəzifəyə? İcra başçılarına baxın, bir icra başçısı Azərbaycan bütün rayonların icra başçısı olub aslında. Buradan da oradan yer dəyişməyin. Kadr yoxdur, kadri kim yetişdirməlidir? Yap. Yapda da tağı oturub nə kadr yetişdirəcək və Siyavuş Novruzov nə kadr yetişdirəcək? O baxımdan partiyalar gücləndirilməlidir. Partiyalar artıq belə deyək də institusional şəkildə, yəni oturuşmuş şəkildə inkişaf etməlidir. Yəni təsadüfə buraxılmamalı partiyaların taleyi.